Sen de çekmek istersen, sen de istiyorsan. Gel, gel. Cucuğum, oba, ne danışaq? Dedin, gəlin. Ben de. Gəlin. Mən deyim, tez gəlin. Əziz tələbələr, baxın İzmirə qədər praktika keçmək istəyən tələbələr, artıq yerlərimiz həqiqətən məhduddur. Yerlərimiz demək olar ki, dolub. Ona görə də gözləməyin, mart olsun, aprel olsun, may olsun müraciət edərəm. Bəlkə də gedəcəksiniz, amma istədiyiniz bölümə gedə bilməyəcəksiniz. Məsələn, siz acil bölüm istəyirsiniz, cərrahiyyə istəyirsiniz. Artıq o yerlər dolanda mən sizə məcburam başqa alternativlər təklif etməyə. Ona görə də indidən gəlin müraciət edin. İzmir kimi şəhərdə, Ege kimi xəstəxanada gedib praktikanızı keçin. Həm dincələcəksiniz, həm əmin olun, əla praktika keçəcəksiniz. Bunu yəni mən demirəm, bizim səhifəmizə girin. Çətin bir şey deyil ki, öz universitetinizdə oxuyan tələbə yoldaşlarınızdır. Onlardan soruşun. Keçən il gediblər də fakt. Onlardan soruşun, görün, razı qaldılar, narazı qaldılar, nə müsbət, nə mənfi tərəfləri var. Bunu öyrənin, elənçinə gəlin, sənədlərinizi gətirin, müraciət edin və gedin praktikanızı keçin. Düzdür? Nəsə deyirsən? Demirsən işlə? Oldu, sağ olun. Hər kəsə uğurlar.